Zöhra sonda öz ağır seçimini etdi. Dəhşət, Allah heç kim göstərməsir bu bəlanı. Mən girdim, gördüm biri bəla uzanır, biri də belə. O deyirdi ki, ya mənimsən, ya torpağındır. Qınağımız qeyrət anlayışına yanlış münasibətin nəticəsidir. Biz bu boşanma adət-ənələrini doğru düzgün şəkildə riayət etmirik. Yaxşı da ailəsi var, dedik gül kimi balasıdır. Biri 4 oxuyur, bu da 3 oxuyur. Yaxşı, sən qeyrətli oğulsansa, fikirləşmirsən ki, bunlar necə böyüyəcək? Namus, qeyrət cəngavəri, bunu düşünməli. Mənim yaşlarımın 90%-i türmədə yatıb çıxıb. Yəni o işlərlə əlaqədar. Mənim bu sujetdə ən çox o atıya yazığım gəlir. Qardaşımın beynini qırdı.